Mən baxıram məsələn qonumda, qonşuda, dostda, tanışda ki, çox gözəl, sağlam bir insan idi, getdi özünü arıqlatdı, nə günə qoydu. Yəni bu normal bir deyim deyil, məsələ var. Düzdür. Son zamanlar bu azalıb maariflənmə tədbirləri əsasında. Birinci məsələ budur. Piyələnmədən əziyyət çəkən xəstələrin çox ciddi ürək və ağciyər, çox ciddi tromboemboliya və ya da pimboliya riskləri var. Əməliyyatdan öncəki dövrdə mütləq şəkildə bunlar yoxlanılır və bacardığımız qədər, mən az öncə söylədim, 7 ay pasiyentə əməliyyat hazırladığımız zamanlar olub, 7 ay. Pasiyent olub 1 il hazırlamışıq, 1 il hazırlamışıq, kişi pasiyentimiz olub, 1 il hazırlamışıq, əməliyyat eləməmiş. Çünki dediyimiz proseslərin heç birinə riayət eləməyib bir il ərzində. Bir ay edib, bir ay eləməyib, babayla belə. Bir il o pasiyentin arxasında gəzmişik, o bizim biz onun, amma əməliyyat eləmədiyiniz pasiyentlər. Birinci növbədə budur, hazırlıq dövrdür. İkinci növbədə, mən az öncə söylədiyim kimi, əməliyyatdan sonraki dövrdə, yaxın dövrdə, xüsusən 12-15 gün ərzində içəridə mədə tikiş xətlərinin, steplər xətti dediyimiz xəttin tam sağalma bir dövrüdür. Tam bitişmə dövrüdür, belə deyək də. O sağalıb bitişmə dövründə, tamamilə toxumanın öz-özünə qaynaq olunması dövründə mütləq şəkildə pasient qidalanmasına, udduğu qurtumların həcminə və yediyi konsentrasiya diqqət eləməlidir. Biz bunu yazılı veririk, izah eləyirik, saatlərlə danışırıq, hər dəfəsə yeni şeylər danışırıq pasientə ki, hopsun biliniz altında bir damla nəticəsində. Amma xəstə də bunu əməl etməlidir. Bəli. Yəni, pasient əməliyyatdan sonra 8-ci gündə gedib kol içəcəksə, əlbəttə ki, o dikiş xətti açıla bilər. Ki, açılır da. Yəni, ona diqqət eləməliyik. Pasient 5 həftədən sonra içsə açılmaz. Bu önəmli məsələlərdən biridir. Üçüncü önəmli məsələ isə pasientin əməliyyatdan sonrakı uzaq dövründə dinamiki dietoloji təqibdir, qida mütəxəssisinin təqibi və yaxud da bizim bariatrik komandanın təqibidir. Burada ölüm halları olmaz. Burada, xüsusən 2 aydan sonra işləyir burada. Burada ancaq və ancaq avitaminoz, müəyyən malnutrisiya problemləri ola bilər ki, bir ərzində korreksiya olunur.